təbrik edirəm. Biz artıq 4-cü mərhələdəyik və bu mərhələdə sonuncu 4 cavab versiyası olacaq. Bir cavab lüku boş qalacaq. Ona görə də diqqətli olaq. 4-cü mərhələnin mövzuları. Geyim, astronomiya. Mən bilirəm ki, uşaqlıqda bizim dövrün insanlar hamısı kosmonavt olmaq istəyirdilər. Mən əslində astronomiyayla məşğul olmuşam uşaqlıqda. Geyimlə də məşğul olmuşam zamanında. Hansında risk eləyək? Astronomiya? Astronomiya qəliz çıxa bilər sual. Amma asan da ola bilər. Asan da ola. Sən seç. İkisini mən seçdim, ikisini də sən seçdi. Məsuliyyət sizin boynunuzdadır, Azər bəy. Aha. Hə. Texnologiyanı mən seçmişdim. Sən də sən seç. Valla, nə deyim? Sən ürəncə astronomiya keçirdi. Olsun astronomiya. Olsun astronomiya. Astronomiya təsdiqləndi. Diqqət cavablar. Qəşəng olsun da. A variantı, Pluton. B variantı, Saturn. C variantı, Venera. Və D variantı, Mars. Mars adı gələndə nə üçün mənə qorxu tutur? Niyə? Çox gözəl bir planetdir. Gözəl adı pis çıxıb. Deyilənə görə müharibə planetidir, elə deyirlər o vaxtı. Diqqət sual. Günəş sistemində saat əqrəbinin əksi istiqamətində hərəkət edən yeganə planet hansıdır? Yeganə planet, Azər, belə deyək də. Mars, Venera. Mars, Venera bizə çox yaxındır. Eyni istiqamətdə. Eyni, yəni bizim yer kürəmizlə eyni, belə deyək də. Mənim də belə yaxındır. Üsullarla gedir məncə. Saturnla Pluton arası. Ən uzağı Plutondur. Plutondan da qabaq Saturn. Saturn çox böyüdür, onun şeyləri də var. Pluton gedir. Ondan sonra Pluton artıq planet kimi adlandırılır, ola bilər də, indi salıblar siyaxı. Ondan sonra Uran gəlir, sonra Saturn, Jupiter. Məncə uzaq olduğuna görə və mən bildiyim qədər səhv eləmirəmsə, o deyəsən... Diqqət bax, yetdi! Gədək Plutonu. Şey, furranmır da, başa düşdün. Başa düşdün. Gəl, hamısın Plutonu. Hamısın Plutonu. Ay, yaxşı görəydi, biraz... Yox, yox, deyən, deyən. 50 saniyə. Belə eləyək də. 50 saniyəmiz var da, oynaya-oynaya, deyəm. Bura yığaq, yarsın. Yarsın deyəndə ki, gəl belə eləyək də. Yarba-yarı eləyək. Hər ehtimala qarşı... Nə qədər qaldı? Nə qədər oldu? 10 min. Qoy belə olsun. 15 min. Qoy belə olsun. 20 min. Əla. Qalsın. Qalsın. Demək olar, tam yarayacaq bölümüz. Amma vaxtınız da var. Tam 18 saniyə var və yaxşı, bu Venera ilə Mars'ın işin olacaq. Xoşumuza gəlmə. Niyə, yaxşı planetlərdir? Ataq ora. Amma bu ola bilər. Belə maraqlı olur. Vaxt tamam, amma yenə də biz hələ ki 4-cü mərhələdəyik. Bu o deməkdir ki, 6-cı mərhələ daxil olmaqla mən sizə 30 saniyə yenidən verə bilərəm. İstəsəz 30 saniyə verim, istəyirsiniz, saxlayın daha çətin mərhələlər. Necə istəyirsiniz? Daha çətinə saxlayaq da. Qalsın. Qalsın necə var? Qalsın. Olsun. İmtina etdiniz, onu da gəlin, bax, burada rahat-rahat durun. Pullarınızın qarşısında görək hansı doğrudur. Axşam piçeyini qalar. Bax da. Sən düz deyirsən, Venera da ola bilər. Ola bilər, sən dedin, atmosferə söhbəti var. Amma... Əks istiqamət. Yenə də deyirəm, başa düşdüyüm qədər Pluton olacaq. Elin bulmur, deyir ki, sən eyni istiqamətdə hərəkdə. Amma o da yalan ola bilər beynimdə. 100%. Merkuri, Venera... Mars aydındır. Mars'tan xoşunuz gəlmirdi. Hələ, biz də həll elədik. Gözüm su içmirdi, doğru? Həll elədik. Mars'ı həll elədi. Yazər, Azər, Yazər. Pluton, Saturn, Venera. Thank you.
Bəli. 20 min manat artıq aşağı düşdü. Getdi də. Pluton ya Venera? Pluton ya Venera. Ya Venera. O da getdi. Dördüncü mərhələdəyik. Bye bye. Gedək, gedək, gedək. Səbir olun. Yaxşı. Gəl də dördə gəlib çıxdı bu da. Yarı yol. Veneranın işləridir. Hər şey Veneranın ətrafında fırlar. Şerşel afam. Mən sizə təşəkkür edirəm. Çox möhtəşəm oyun oldu. Tam yarısına qədər 4 mərhələ keçmək hər insan işi deyil. Mən deyərdim, bunu yalnız Bakılı oğlanlar bacara bilərdilər. Düz deyirəm. Təşəkkür edirəm sizə.